13 rəqəmini adətən nəsr rəqəm kimi xarakterizə edirlər. 13 yanvar 1990-cı ildə Azərbaycan üçün nəsr gətirdi və bu tarix 20 yanvar qanlı ssenarisinin işə düşməsində əhəmiyyətli başlanğıc oldu. Ermənilərin həmişə məharətlə əleyhimizə istifadə etdiyi dırnaqarası erməni talanları Bakıya ordu yeridilməsi ilə nəticələndi. Ordu ki, sayı 66 mindən çox idi və Bakının qala və nasosunu, indiki Hacı Zeynalabdin Tağıyev qəsəbəsi ərazisindəki aerodromlarda, Respublika stadionunda, Salyan kazarmasında yerləşdirilmişdi. SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin hazırladığı bu ssenari ilə Kreml, Dağlıq Qarabağın Ermənistana birləşdirilməsinə qarşı çıxan Azərbaycan xalqını cəzalandırmaq üçün qanlı yanvar qırğınını törətməli idi. Bu məqsədlə ayın 15-dən Bakıya gələn və Mərkəzi Komitədə qərarlaşan ali qonağın Primakovun rolu xüsusi xidmət orqanlarının rolundan az deyil. Ayın 18-də onun kütlə qarşısında çıxışı da əslində şəhərə qoşun yeridilməsinə sırf zəmin hazırlanmasına xidmət edirdi. Ortalıqda konkret xəbərdarlıq da vardı. Bakının komendantı Etibar Məmmədova bildirmişdi ki, əmr olsa atəş açılacaq. Təklif elədi Primakov, dedi ki, biz Qarbaçovla danışmışıq, məsləhət eləmişik ki, burada ancaq bir şərtlə biz bura girməyə bilərik. Dedilər, nədir? Dedi, sən əgər dövləti ölülərinə götürsən, rəhbərliyi ölüsünə götürsən, onda biz sizə söz veririk ki, biz həm sizə köməkli eləyərik hər cəhətdən sizin dövlətinizi saxlamaq üçün və həm də ki, qoşunlar dahi bura girməyəcək. Mərkəz tökülən qanlara dini ekstremist çalar qatmaq istəyirdi. Bu, baş tutmadı. Qırğın planı isə onsuz da baş tutmalı idi. Vədlər yalan idi. Qarşıda bizi 20 yanvar kimi gerçəklik gözləyirdi.